Bahar gəlir, yaz gəlir, sevinç gəlir, Novruz gəlir. Biz bu sevimli fəslimizi və onun şərəfinə qeyd etdiyimiz Novruz bayramını qarşılamamışdan əvvəl xalqımızla birlikdə 4 çərşənbə qeyd edirik. Su, od, yel və torpaq. İkinci sevimli, yəni od çərşənbəsini bu ildə ənənəmizə sadiq qalaraq elimizlə birgə qeyd edəcəyik. Əsl bayram abu havasını bizimlə birgə yaşamaq istəyənlər çərşənbə axşamı saat 19:00-da sizi El televiziyasına dəvət edirik. Odur ki, Şipşirin Şirniyyat Evinin təşkilatı dəstəyi ilə keçirilən möhtəşəm canlı konsertimizdə sizi səbirsizliklə gözləyirik.